Dəyərli müştərilər, bizim məşhur 25 manatlıq dronumuz. Deməli, nədir burada? Bunu yandırdıq belə. Qoyduq yerə. Hoppa. Təzədən bunun pultunu da yandırdıq. Bir dənə yuxarı, aşağı tanıdı dron və nəhayət qaldırdıq. Yəni çox belə möhtəşəm dronlardandır. Əsasən də göyərçin uçurtmaqlar, göyərçin uçutanlar üçün və ilkin dron sürməyi öyrənən uşaqlar üçün qəşəng ləzzətdir bir dron. 25 manat, 25 dəyərli müştərilər, kamerasızdır, 25 manatdır. Öyrənmək üçün möhtəşəm məhsuldur. Baxın bu qoruyucuları falan da var belə. Ləzzətdir. Salto da vura bilir göydə istəyəndə. Hoppa! Salto da vurdu. Qəşəng də yəni möhtəşəm. Qiymətinə görə pəpədir, pəpə. 2 dənə də akkumulyator. Var. Sürət rejimi də var dəyərli müştərilər. Sürəti də qoşa bilirsiniz. Bir dənə gətir bunu üstdən də çəkin belə bir çıxılı yendir aşağı. Hoppa, sürətə var, sürət. Görürsünüz dəyərli müştərilər. Əla. Buyurun sifariş edin. 25 manat.